Azərbaycanda məhkəmə deyilən bir şey yoxdur. İlham Əliyev nə vaxt göstəriş verilsə, onda Bəxtiyar buraxılacaq. Və nə qədər ki bu göstəriş yoxdur, məhkəmə heç bir deməli qərar qəbul eləyə bilməz və təəssüflər olsun ki, Azərbaycanda məhkəmə ədalət simvolu olmaqdan çıxaraq Azərbaycan hakimiyyəti üçün bir repressiya aparatına çevrilmişdir. Azərbaycanda məhkəmə sistemi iflic vəziyyətindədir. İlham Əliyev nə zaman göstəriş versə, Bəxtiyarı o vaxt azad eləyəcəklər. Bu sözləri Bakı Apellyasiya Məhkəməsi önündə ictimai fəal Bəxtiyar Hacıyevin dəstək aksiyasında iştirak eləyən Profesör Cəmil Həsənli söyləyib. Azərbaycanda müstəqil məhkəmə yoxdur. Təəssüflər olsun ki, Azərbaycanda məhkəmələr ədalət simvolu olmaqdan çıxaraq, Azərbaycan hakimiyyəti üçün repressiya aparatına çevrilib deyə o əlavə edib. Məhkəmə deyilən bir şeyin məshəkkiyə çevrilməsidir. Azərbaycanda məhkəmə deyilən bir şey yoxdur. İlham Əliyev nə vaxt göstəriş verilsə, onda Bəxtiyar buraxılacaq. Və nə qədər ki bu göstəriş yoxdur, məhkəmə heç bir deməli qərar qəbul eləyə bilməz və təəssüflər olsun ki, Azərbaycanda məhkəmə ədalət simvolu olmaqdan çıxaraq Azərbaycan hakimiyyəti üçün bir repressiya aparatına çevrilmişdir, icra hakimiyyətinin əlavəsinə çevrilmişdir. Azərbaycanda müstəqil məhkəmə yoxdur. Müstəqil məhkəmə olmadığı üçün ondan hansısa bir ədalət də gözləməyin mənası yoxdur. Bəxtiyarın həyatı risk anın yaşayır və bildiyimiz qədər bu günləri hətta onun məhkəməyə gətirilməsi prosesində ciddi narahatçılığı yaşanıbdır və Bəxtiyar hər an həyatını itirə bilər. Onun məsuliyyəti Azərbaycan hakimiyyətinin üzərindədir və əgər bu günləri də onun iddiası təmin edilməyibsə, bu o deməkdir ki, Bəxtiyarın həyatı bütövlükdə ağır bir mərhələyə daxil oldu. Hər an biz düzün deyim, arzu olunmaz acıq xəbər gözləyə bilərik və Bəxtiyar bir sud sahibi deyil. Bəxtiyarı bu 43 gün acılıq şəraitində saxlamaq, qanunsuz həbs etmək özü bir suçdur və ona görə də ölkədə normal məhkəmə olsa, Bəxtiyar yox, Bəxtiyarı bu vəziyyətə salanlar mühakimə olunmalıdır. Hardasa ilk dəfə 11-ci ildə Gəncədə Bəxtiyarın məhkəməsində iştirak eləmişəm, artıq 12 ildir. 12 ildir Bəxtiyar hakimiyyətin repressiya maşınının hədəfindədir.